Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala seyyidina ve nebiyyina Abil Kasim-i Muhammed. Ve alihi tayyibine tahirin ve lanetullah ala a'daihim ecma'in. Min al-an ila qiyami yevmiddin. Allahümme kulli veliyike al-Hucet ibn al-Hasan. Salavatuke aleyhi ve ala agaih. في هذه الساعة وفي كل الساعة وليا محافظا وقائدا وناصرا ودليلا وأينا حتى تسكنه أرزك توعا وتمتعه فيها طويلا عرض سلام و ادب و احترام وارم سيز عزيز مؤمنلرا و رمضان ayın سيز değerli müminlere tebrik arz ederim. Allah'tan istəyirəm ki, hepiz muvaffaq olasınız, füyuzat-ı mahi mübarək Ramazandan bəhrəmənd olasınız inşallah. Ramazan ayı dua ayıdır, dua eləyək. Bütün ölkələr, özəllikdə İslami ölkələrimiz korona virusundan tezliklə onun şərri rəf olsun, o bəla rəf olsun. İnşallah dua eləyək Mevlamız, ağamız, sahibimiz Hazreti Veliəsr tezliklə zuhur eləsin, gözlərimiz onun cəmali ilə gözlərimiz nurani olsun. Onun qəlb-i nazənini bizdən razı olsun inşallah. Dəyərli möminlər, Əhl-i Beyt dostları, Ramazan ayı dua, münacat, Allah'la irtibat ve Allah'la konuşmak ayıdır. Peygamber Efendimiz buyurur, قَدْ اَقْبَلَ اِلَيْكُمْ شَهْرُ اللّٰهِ بِالْبَرَكَةِ وَالْرَحْمَةِ وَالْمَغْفِرَةِ Ramazan ayı, Allah'ın ayı, bereket ile, rahmet ile, mağfiret ile size üz getirip, Şehrun huve indellâ efselu şuhur. Bu ay Allah'ın yanında en faziletli aylardan sayılır. Eyyamuhu efselul eyyam. Onun günleri çok faziletli bir gündü. Leyalihe efselul leyali. Geceleri de hakeza çok faziletli bir gecediler. Ve sa'atuhu efzelu sa'at. Onun saatleri, lehzeleri çok değerli bir saatdiler, çok değerli bir lehzediler. Ve şehrun du'itum fihi ila ziyafetillah. Bu ay bir aydı ki Allah-u Teala bütün insanları öz qonaqlığına davet edib, öz ziyafetine davet edib. Enfasukum fihi tesbih. Allah'ın fezline hatir, rahmetine hatir, lütfüne hatir enfasukum fihi tesbih. Nefesleriz bu ayda tesbih sayılacak. Ve nevmukum fihi ibadet. Yuhularız ibadet sayılır. Emelukum fihi mekbul. Bütün əməlləriz, xeyr əməlləriz, salih əməlləriz hamısı bu ayda məqbul və Allahın dərqahində qəbul olur. Oruçlarızdır, namazlarızdır, münacatlarızdır, namaz şəbləriizdir, duay səhərdir, duay iftitahdır, duay Əbu Həmzədir. Bunlar hepsi Allah-u Teala sizdən kabul edilir ve dua okum fihi müstecab ve dualarız da bu ayda müstecabdır. Yeri var Allah'dan çok şükür eliyek. Allah'ı şükür eliyek ki bu sene bize tevfik verdi. Ramazan ayın derk eliyek. Ramazan ayında nefes seçek ki bu nefesler tesbihdi. Bu Ramazan ayında namaz kılaq, oruç tutaq, Kur'an oxuyaq,
که حفظه الله متعال بزدن قبول ایجاق بو شکری yerine getirmek lazımdır. Büyük bir nimetti, büyük bir tevfikti. İnşallah Allah-u Teala da tevfik vere ve özümüz de çalışaq. Vaki'i oruç tutanlardan olaq. Vaki'i qonaqlardan Allah-u Teala'nın ziyafetullahında olaq. İmam Seccad, Seyyid-i Sacidin Sahife-i Seccadiyye'de 44. duasında Ramazan ayının hakkında 5 tane sifat ve 5 tane özellik sayır. Seyyid-i Sacidin şöyle buyurur: Elhamdülillahillezî ce'ale min tilkes subul şehrehu şehrer Ramazan. Allah'a çok hamd ve çok şükür ve çok sitayiş edirik ki bu ayların içinde şehri Ramazan'ı karar verdir. Hop, şehri Ramazan'ın ne özellikleri var, ne sifatleri var? Buyurur, şehr-ü siyam, şehr-ü islam, şehr-ü tehur, şehr-ü temhis ve şehrul kıyam. 5 özellik, 5 sifat ve 5 güzellik Ramazan ayına İmam Seccad beyan edir. Ramazan ayı şehr-ü siyam, oruç ayıdır. Burada oruç, yani insan sadece yemekten özünü saklamıyor. Belki yemekten elave insan bütün azası, bütün cevarihi oruç ola. Gözlerin günahdan örte, ağzından konuşmağında murakabet ediye, məsiyyete düşmeye, eşitmemezlikleri kulağıyla eşitmeye, bütün əza və cəvarihi ilə oruç tuta. Şəhr-ü siyam və şəhr-ü islam. Ramazan ayı bir aydır ki bütün müminler, müsəlmanlar, bəndələr Allah'ın əzəmətinin müqabilində təslim olurlar. Ramazan ayı şehr-ü tehur. Tehur mübaliğedir. Yani çok temizlenmek ayıdır. Çok pak olmak ayıdır. Tövbeden, tövbeyle, istiğfarla, günahlardan, maasiden Ramazan ayında insan eleyebilir. Pak ola, özün temizliğe. Şehr-ü temhiz, imtihan ayıdır. Allah-u Teala Ramazan ayında aclığıyla, susuzluğuyla, məsiyyət eləməməzliğiyle, şeytanın sözüne baxmamazlığıyla Allah-u Teala bəndələrin imtihana çəkir. Və şehr-ül qiyam, Ramazan ayı qiyam, çalışmaq, ibadet ayıdır, münacat ayıdır. Namaz, oruç, namaz, ibadet, dualar. Ve huva şehrul qiyam bir fırsatdır, en büyük bir fırsatdır. Allah-u Teala 12 ayın içinde Ramazan ayını karar verir ki, insan bu ayda Allah'ınla söhbət eləyə, Allah'ınla konuşa, Allah'ın ibadet eləyə. Və nə gözəl olar ki, biz Əhl-i Beytin dili ilə Allah'ınla konuşaq. Yəni bir fürsət ayıraq, Əbu Həmzə Sumalinin duasından oxuyaq. Lazım nə deyir, hər gün hamısını oxuyaq. Qısa-qısa, hər gün
Neçə fəraz duayı Əbu Həmzədən oxuyaq, onun mənasını nə düşünək, mənasını nə təfəkkür edək. Duayı səhərdən oxuyaq, duayı iftita oxuyaq. Münacat xəmsə əşər oxuyaq. Yəni, Ramazan ayı zaten münacat və ibadət ayıdır. O yüzden İmam Səccad deyir, şəhrül qiyam. İnsan bu ayda yere çalışa ibadetine özün Allah'a yakınlada, bendelik eliye Allah'a. İnşallah Allah'tan isteyirəm, Ehl-i Beyt'in hürmetine, bu ayın hürmetine, Kur'an'ın hürmetine hepimize tevfik vere bu ayda vaqeyi oruç tutanlardan olaq, vaqeyi namaz qılanlardan olaq, vaqeyi ibadət eləyənlərdən olaq. Bu ibadətlərlə Əhl-i Beytə yaxınlaşaq, İmam-ı zamanımızə yaxınlaşaq. İmam-ı zamanımızə yaxınlaşdıq, Allaha yaxınlaşacaq. Əhl-i Beytə yaxınlaşdıq, Allah-u Teala yaxınlaşacaq. Bunlar hamısı, hepsi bu ibadətlə, münacatla ələ gələr. Bir nöqtə ərz edim, mənim son sözüm olacaq. Duayı məkarimul əxlaq İmam Səccad əleyhissalamdan bu dua gəlibdir. Həm Məfatihül Cinanda vardır, həm Səhifi Səccadiyyədə var. Odur ki, adından bəllidir duayı məkarimul əxlaq. İmam Səccad əleyhissalam əxlaqi bir mövzular, məsələlər və konuları mətrəh edir, bəyan edir. Nə böyük tövfiqdir ki, insan şəbhayı qədridə bir vəxt ayıra və bu duayı məkarımın əxlaqı oxuya və İmam Səccadi də vasitə qərar verə ki, bu duayı məkarımın əxlaq Allah-u Teala onun haqqında müstəcam eləyə. Mən bir fərazi az bu duadan istirəm, ərz edəm və onun irtibatın Ramazan ayına beyan edəcəyəm. İmam Səccad əleyhissalam şölə buyurur, Əmmirni ma kana bizlətən fi taətik. فَإِذَا كَانَ أُمْرِي مَرْتَعًا لِلشَّيْطَانِ فَاكْبِزْنِي إِلَيْكَ قَبْلَ أَنْ يَسْبِقَ مَكْتُكَ إِلَيَّ Aziz müminler, değerli müminlerimiz, Allah'ın en önemli nimeti, en büyük nimeti insanın ömrüdür, insanın hayatıdır, insanın yaşamıdır. Hepimiz seviriz. İmam Səccad istəyir burada bu ömrün dəyərin və ərzişin bizə bəyan edə. Nə zaman insanın ömrü dəyərli olar? Nə zaman insanın ömrü ərzişli olar, qiymətli olar? Əcəba insan sadə ömr eləsə, həyatı yaşasa, Allahsız yaşasa, ibadətsiz yaşasa, Allaha bənnəlik eləməsə, əcəba bu ömür dəyərli ola bilər? Qiymətli ola bilər? İmam Səccad buyurur, Əmmərni ma kana bizlətən fi taətik. Xudaya, əgər bənə ömr verəcəksən, 60 il, 70 il, her ne kadar takdirdir. O ömrü bezleten fitaatik, mene tevfik ver, senin itaatinin, itaatinin yolunda sərf edim. Bezlet libastı. Yani Xudaya, mene libası itaat giyindir. Benim bu hayatımı, benim bu ömrümü, mənim bu yaşamı öz yolunda, sənin itaətinin yolunda qərar ver. Allahın itaəti nədir? Allahın itaəti Əhl-i Beytin itaətidir.
Resulullah'ın itaatidir. Atiullah ve atiur Resul ve ulul emri minkum. Allah'ın itaati bellidir. Biz her kim ister Allah'tan itaat ede, onun Resulünden itaat etsin. Onun Ehl-i Beytinden itaat etsin. Ehl-i Beyt'ten itaat etmek, Resulünden itaat etmek hemen Allah'tan itaat etmektir. Pes İmam-ı Seccad şöyle buyurur. Hudaya Rabbim, bana eğer ömrü verirsen, bana tevfik ver bu ömrü Ehl-i Beyt'in yolunda sərf edeyim. Onların itaatinin yolunda sərf edeyim. Resulullah'ın itaatinin yolunda sərf edeyim. Niye ki itaat Resulullah ve itaat Ehl-i Beyt senin itaatindir. فَاِذَا كَانَ اُمْرِي مَرْتَعًا لِلشَّيْطَانِ فَاقْبِزْنِي اِلَيْكَ قَبْلَ اَنْ يَسْبِغَ مَكْتُكَ اِلَيَّ Hudaya, eğer bir zamani benim ömrüm, hayatım şeytanın ihtiyarında oldu, şeytan ona tesellüt taptır, bu ömrü mən istəmirəm, bu ömrü məndən al cinan. Burada ölüm qalmaqdan behtərdir, iyidir. İmam Səccad əleyhissəlam burada bir gözəl istiarə işlədib. Mərtə ənli şeytan, mərtə əziz müminlər. Mənası budur, hepiniz de bilirsiniz. Çoban heyvanları ki aparar otarmağa, orada heyvanlar ot, ələf yeyirlər. Yemeyənlə də o ot, ələfi kökündən çəkir, qopardır. Yəni o məzrəəni vurur bir-birinə. Bunun mənası budur, kinayə budur ki, əgər insan ömrün, həyatın, şeytanın ixtiyarında qoysa, şeytan təsəllüt tapsa, ömrü də o cür olar. Yəni, hər iş görər, hər məsiyyəti əncam verər, hər günaha mürtəkib olar. O yüzden İmam Səccad əleyhissəlam buyurur, فَاِذَا كَانَ اُمْرِي مَرْتَعًا لِلشَّيْطَانِ Eğer bir zamani benim ömrüm şeytanın təsəllütünde oldu, فَقْبِزْنِي اِلَيْكَ Xudaya, bu ömrü məndən al, mən istəmirəm. Eğer qərardı mən ömr eləyəm, mən həyatım ola, mən yaşayam, sənin Əhl-i Beytüvin və Resulullahın yolunda istəyirəm yaşayam. Bundan sonra oldu, bundan başqa oldu, mən o ömrü istəmirəm. O ömrü fəqbezni eləyək, məndən al cinam. Qəblə ən yəsbiqə məqtukə eləyə. Bundan öncə ki, sənin xəşmün, qəzəbün mənim halime şamil ola. Yəni, İmam Səccad istir deyə ki, Xudaya, ben sənin xəşmü qəzəbüvə razı deyirəm. Mən təhəmmül eləyəm, mənəm sən məndən narazi olasan. O yüzden əgər ömrümüz mərtə şeytan oldu, əgər ömrümüz şeytan təsəllüt tapdı, o ömrü bizdən al, o həyatı bizdən al. Onun dəyəri yoxdur. Hayatın, ömrün değeri Allah'ın yolunda itaat eləməkdir. Ehl-i Beyt'den itaat eləməkdir. Onun Resulünden itaat eləməkdir. Bunlar da ömre değer verer. Bunlar da ömre erziş verer. Bunlar da ömre kıymet verer. Ömr, sadece ömrün bir değeri yok. Ömre değer veren Allah'ın itaatidir. Ehl-i Beyt'in itaatidir. Resulullah'ın itaatidir. İnsanın ömrüne değer verer. Azizlerim, bacılar, kardeşler, Ramazan ayı güzel bir fırsat Allah bize yaradıb. Bu Allah'dan itaat eləməyi təmrin edər. 12 ayda bir ay Allah Muteal bütün rahmet ve bereket kapıların bizim üzümüze açıp şeytanı bağlayıp
ta biz Allah'a itaat eder. Allah'a bendelik eder. Yani bir ay çalışak bu fe izâ kâne umri emmirni mâ kâne bizdeten fi taatik olak. Bir ay çalışak bütün ömrümüz bezleten fi taatik olsun. Bir ay Allah'ın itaatinin libasını giyer. Temrin eder. Allah da fırsatı veribdir. Tevfikatın verip hemen ki bizi Mah-ı Mübarek Ramazan'da derk eləmişik Mah-ı Mübarek Ramazan'ı. Nefet çekirik, oruç tuturuq, ibadet ediriz. Bu öz en büyük bir tevfikdir. Çalışaq bu bir ayda bütün əməllərimiz, bütün varlığımızla Allah'tan itaat edək. Belki inşallah başka aylarda da Ramazan ayı bize bir örnek oldu. Eləyə bilək başka aylarda da Allah'ın itaatində olaq. Yani zaten hepimiz seviriz Allah'ın itaatini, Ehl-i Beyt'in itaatini, Resulullah'ın itaatini. Bəzən qiflət səbəb olur insan məsiyyət edir. Çalışaq başqa aylarda da qiflətimiz azalsın. Allaha təvəccühümüz çoxalsın. Allahın huzurun çoxtər ömrümüzdə, həyatımızdə hiss edər. Ben sözümü topluyum. Çok tulani oldu. İnşallah bu Ramazan ayı ki məğfirət ayıdır, rəhmət ayıdır, bərəkət ayıdır, şəhr-ı təhurdur, təmizlənmək ayıdır. Allahın inayəti ilə, Əhl-i Beytin inayəti ilə, xassə Mevlamız, sahibimiz, İmam-ı Zamanımızın inayəti ilə eləyə bilək. Bu fürsətlərdən ki bu ayda var, füyuzat-ı ilahidən istifadə edək və bu ömrü ki İmam-ı Səccad əleyhissəlam buyurdu, bezlətən fitaətik, çalışaq bütün ömrümüz, həyatımızı Allahın və Rəsulinin və Əhl-i Beytinin itaətində sərf edək. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.